Davam edirik və yenidən ölkə gündəminə qayıdırıq. COP29-un yüksək səviyyədə keçirilməsini təmin etmək üçün texniki təşkilatı baxımından turizm sənayesinin tam hazır vəziyyətə gətirməsi istiqamətində Dövlət Turizm Agentliyi işlərə başlayıb. Agentliyin sədr müavini Azadə Hüseynovanın sözlərinə görə Bakı və Sumqayıt şəhərlərində həmçinin Abşeron rayonunda 300-ə yaxın yerləşmə vasitəsinin 2000-ə qədər əməkdaşda xidmət keyfiyyətinin artırılması üçün peşə təlimlərinin keçirilməsinə başlanılıb. Bundan başqa agentliyi 200 turizm bələdçisinə təlimlər keçirəcək, müvafiq sertifikatlar verəcək. Minə yaxın turizm könüllüsü hotellərə təhkim olunacaq. Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu ərazisində fəaliyyət göstərən 300-dən artıq yerləşmə vasitəsi audit olunub və onlardan 200-ə yaxın otel təsnifatdan keçirilərək ulduz dərəcəsi əldə edib. Ulduz təsnifatından keçməyən 40-a yaxın otelə nöqsanları aradan qaldırılmaq üçün müddət verilib. Hal-hazırda regionlarımızda yerləşən otellərdə də ulduz təsnifatı üzrə işlərə başlanılması nəzərdə tutulur. Bugündən etibarən COP29 çərçivəsində ölkəyə səfər edəcək qonaqların rahat şəkildə yerləşdirilməsi üçün rəsmi vahid onlayn rezervasiya platforması istifadəyə verilir.